Murovdağdan başlayan Hadrut'a tək uzanan şərəfli döyüş yolu. Daşkəsən rayonundan olan xüsusi təyinatlımız Şəhriyar Abdullayev vətən müharibəsində silaha sarılan oğullardan biri kimi tarixə düşdü. Öz ölümü ilə ən yüksək mərtəbəyə, şəhidlik zirvəsinə ucaldı. Kamil Abdullayev oğlunun uşaqlıqdan hərb sahəsinə həvəsindən danışıb. Atası deyir ki, Şəhriyar hərbə olan sevgisindən xidmət müddəti bitəndən sonra da bu sahədə qalmağa qərar verir. Şəhriyar uşaq vaxtından hərbi oyun kinoları tez baxardı. Məsələn, uşaq səhərdə kinosuna, məsələn, orada qəhrəmanlıq haqqında, hələ uşaq vaxtından öz arzusu ilə xüsusi təyinatlı qüvvələr yazıldı. Oğlum aprel hadisələrində də deməli, böyük sürcətlər göstərmiş, yoldaşlarının dərin hürmətini qazanmış. Sentyabrın 27-sində baş verən hadisələrdə oğlum yenə qəhrəmancasına irəli gedərək, Murovdağdan başlamış düz hazır istəməsinə qədər döyüşlərdə fədakarlıq göstərmiş, əlzən artıq erməni qəsbçərlərini məhv etmiş, rəşadətlə şəhid olmuşdu. Mən fəxr edirəm ki, oğlum bu adar layiq görüldü, çünki hər bir əsgərimizə bütün döyüşdə iştirak edən bütün əsgərlərin hamısı şəhidlik arzusu ilə, torpaqlar azad etmə arzusu ilə hücumə başlamışdı. Şəhriyar Vətən müharibəsinin ilk günlərindən xüsusi təyinatlı kimi döyüşlərə qatılır. Torpaqlarımızın azadlığı üçün düşmənə qarşı amansız savaşıb. Hər dəfə ailə üzvləri ilə danışanda Xocalının qisasını alacaqlarını deyib. Elə də olur. Azərbaycan ordusu Xocalı ilə yanaşı bütün şəhidlərimizin qisasını alır. Dedi qorxma, ana. Gəz, gedirəm Xocalının, qadınların qisasını alam. Kəlbəcərin rayonunun qisasını alam, geri qaytaram, gedirəm. Qorxma, bax səni burada gəlib döysünlər, mən burada nətər dayanım? Vətən anadır, vətəni qorumağa gedirəm. Mənim anam vətəndir. Eləcə də getdi, darxırdım, sonradan zəng elədi, bu şəhid olmağı bir gün qalmışdı, bir saat qalmı bilməm, heç ayın tarixini. Zəng elədi, dedi, ana, hər şey yaxşıdır, qovuruq erməniləri, qorxma. Qırırıb məhv eləmişik, texnikaların əlindən almışıq, canlı qüvvəni məhv eləmişəyim, dedi, komandirin və orduda yanımızda, qorxmayın. Əbədiyyətə qovuşan xüsusi təyinatlımızın iki az yaşlı qız övladı qalıb. Əminik ki, onlar da üzünü görməyə, boynunu qucaqlamağa doymadıqları ataları şəhid Şəhriyar ilə fəxr edəcəklər. Bu igidlərin yazdığı tarix isə tək övladları üçün yox, bizim hər birimiz üçün oxunulası, öyrəniləsi mənbə olacaq. Çünki tarix yazanları tarix unutmur.